təhsildən uzaqdır. Qalmışam sıxılmaz vəziyyətdə. Vəziyyətimlə bağlı, bu problemlə bağlı çox dövlət məmurunu, çox zərgərlərə müvəziyyət eləmişəm, çox qapı duymuşam, amma səsmə səs verən oldu. Əslən Yardımlı rayonu Şıx Hüseynli kəndindən olan, hazırda Lökbətən qəsəbəsində kirayə yaşayan Qaraşov İlkin iş zamanı qəza nəticəsində torpaq altında qalaraq ağır xəsarətlər alıb. Hərəkət qabiliyyətini itirən 32 yaşlı İlkin dəfələrlə dövlət qurumlarından yardım istəsə də nəticəsi olmayıb. Az xalqım, əziz millətim, sizin köməyinizə çox böyük ehtiyacım var. Sizdən xahiş edirəm, mənə kömək edin. Mən Qaraşov İlkin xan baba oğlu, yardım rəniş Hüseyni kənd sakini, 32 yaşım var. Aylə Əliyəm, 2 az yaşlı övladım var. 2017-ci ildə Təndür torpağında, Azərkət torpağısının altında qalmışam, deyim qeyri. Ayaqlarım quşlardan aşağı, göbədən aşağı işləmir. Sizdən xahiş edirəm, mənə kömək edəsiniz. 3 ildir ki, ağır yataq xəstəsiyəm. 3 ildir ki, özəl xəstəxanalarda, çox xəstəxanalarda müalicə almışam. İndi isə imkanı tükənim. Hər nəyin müalicə almışsa, mən xəstəliyimə görə satırlar. İndi adı bir spiçika çəkim yoxdur. Bizimlə burada duran xeyrsevər insanlara, atalara, analara, bazı qardaşlara, məni bir yerində, çətin günündə tək qoymayın. Mən xəstəliyimə görə Qaradağ rayonu Lökbətən qəsəbəsi, 1-ci masiv, 4-cü küçə, 111 nömrəli marşrut avtobusunun axırıncı astanovkasında kirayə qaldı. İmkansızlıqdan münazirələrin davam etdirilməyib. Yataq idarələri çoxdur. Nə müalicə yataq bilmirəm, nə kirayə yer, kirayə haqqını verə bilmirəm, nə övladlarımı məktəbə göndərə bilmirəm. Övlətlərim də təhsildən uzaqdır. Qalmışam sıxılmaz vəziyyətdə. Vəziyyətimlə bağlı, bu problemlə bağlı çox dövlət məmurunu, çox zərgərlərə müvəziyyət eləmişəm, çox qapı duymuşam, amma səsmə səs verən olmuyor. İndi isə son ümidim göydə Allah yerdə əziz xalqıma, mərhəmətli ilərdə Allah sevgisi olar xalqıma. Mən inanıram ki, bu çətin gündə, bu çətin vəziyyətdə mən təkmə qoymayacaq inşallah. Allah hamımızdan razı olsun. Sizdən xahiş edirəm, mən təkmə qoymayacaq. Vəziyyətim çox ağırdır, yaralarım çox böyük, 7 dənə yara var bərdəm. Hələ onun birini yüzdə göstərəcəm, onlar dizlərimdə var. Sonra başqa qədəmin, ayaqların hər yerində var, yan tərəflarında var. Dövlətdən aldığım burda ki, mənim sizlə mən bağışlayıcı pamfresimə, təmizlik ləvazımatıma, altına sərdən kriyopiya çatmışım.